Gəlin Friedel-Crafts alkilləşmə reaksiyasına baxaq. Biz benzol halqamızla başlayırıq. Benzola alkil xlorid əlavə edirik. Katalizatorumuz isə alüminium xloriddir. Son nəticə alkil xloriddə olan R qrupunu aromatik halqadakı proton ilə əvəz etməkdir. İndi isə gəlin Friedel-Crafts alkilləşmə mexanizminə baxaq. Alkil xloridlə başlayırıq və Lewis turşusu kimi hərəkət edə bildiyini gördüyümüz alüminium xloridimizi əlavə edirik. O lius turşu ola bilər, çünki elektron cütünü qəbul edə bilər. Deməli, nüs əsasımız burada alkil xlorid olacaq, o elektron cütünü verəcək. Deməli, deyə bilərəm ki, bu elektron cütü alüminiyuma veriləcək. Davam edirik və R lius turşu əsas reaksiyasının nəticəsini çəkirik. Beləliklə xlor alüminiumla, alüminium isə burdakı digər xlorlarla birləşir və sadəcə vaxta qənaət etmək üçün tək elektron cütlərini onların üstündə saxlayıram. Formal yüklərə əsasən, hal-hazırda alminumun -1, bu xlorun isə müsbət 1 formal yükü var. Biz bilirik ki, halogenlər nisbi elektron mənfidirlər. Deməli, bu xlor burada bu elektronları götürə bilər və biz bu elektronların buradan xlora doğru hərəkətini göstərə bilərik. Bunu edəndə R alkil qrupundan bir rabitə götürürük. Buna görə də R alkil qrupu müsbət 1 yüklə qalır. Bu karbokasiyadır. Və bu da mexanizmimizdə elektrofil aromatik əvəz etmək üçün olan elektrofildir və biz əslində bu mexanizmdə bir karbokasiya meydanına gətirdiyimiz üçün bir karbokatiyan ara məhsulu yenidən təşkili mümkündür. Ona görə də məhsulların proqnozlaşdırılması baxımından Friedel-Crafts alkilləşmə reaksiyasına baxarkən diqqətli olun. Digər məhsullarımız buradadır. Bizim hələ də bu xlorlara və əlbəttə ki, digər xlorlara da qoşulmuş alüminiumumuz olacaq. Bu xlorun ətrafında 3 tək elektron cütləri var. Buradakı bu elektronlar, hansı ki R qrupumuzla xlorumuzun arasındakı rabitədə idi, indi onlar xlorun üzərindədir. Alüminiumumuzda hələ də burada olduğu kimi bir mənfi yük var. Biz karbokasiyamız olan elektrofilimizi yaratmışıq. Əlbəttə ki, bilirik ki, benzol halqamız elektrofillə reaksiyaya girəcək. Deməli bura bizim benzol halqamız Bura isə müsbət yüklənmiş karbokasiyamızdır. Benzol halqasındakı pi elektronları nukleofil kimi hərəkət edəcək və elektrofilləri cəzb edəcək. Beləliklə mənfi yüklər müsbət yüklərə cəzb olunacaqlar. Biz daha da irəliləyək, nukleofilik cəzb etmənin nəticələrini çəkə bilərik və bir də hələ də buraya birləşmiş hidrogenimiz var. Yenidən bu iki karbondan birinə alkil qrup əlavə edə bilərəm. Bunları yenə fərqləndirirəm. Bu ikisindən biri, amma sadəcə əvvəlki videolarda etdiyim kimi, mən R er qrupunu yuxarıdakı bu karbona əlavə edəcəyəm. Hansı ki, bu aşağıdakı karbonlardan bir rabitə götürdüm deməkdir. Gəlin göstərim və fərqləndirəm və bu əlbəttə rabitəni itirdi. Hansı ki, bu bir müsbət formal yükünüzün haraya getdiyini göstərir. Müsbət 1 formalı yük karbokasiya vaxta qənaət etmək üçün Mənbə iyonun digər rezonans quruluşlarını çəkməyəcəyəm. Yaxşı, bu bizim sigma kompleksimizi göstərir və siz karbokasiya üçün rezonans quruluşlarının necə çəkildiyinə əvvəlki videolarda baxa bilərsiniz. Bu mexanizmimizin son mərhələsində biz aromatik halqamızı yenidən formalaşdıracağıq və bunun üçün sigma kompleksimizi protonsuzlaşdırmalıyıq. Bunun üçün isə biz bu elektronların buradan protonu götürməyə çıxdığını və elektronların isə buradan bir müsbət formal yükü götürməyə çıxdığını və aromatik halqamızı yenidən formalaşdırdığını düşünə bilərik. Və bizim indi yenidən qurduğumuz aromatik halqamız və ona bu cür birləşmiş R er qrupumuz var. Bizim digər məhsulumuz H xlor ola bilər və həmçinin biz katalizatorumuzu, yəni alüminium xloridimizi yenidən yaradarıq. Gəlin bəzi elektronları izləyək, yaxşı? Bu elektronlar Mənövşəyi rəngli hissədə burada adırlar. Proton çıxanda, mənövşəyi hissədəki elektronlar bunu yaradırlar, deyə bilərəm ki, burada elektronlar H-xlor əmələ gətirmək üçün proton və xlor arasında bu cür rabitə yaradırlar. Beləliklə, bu bizim Friedel-Crafts alkilləşmə üçün mexanizmimizdir. Gəlin bu reaksiyanın bir neçə nümunəsinə baxaq. Benzolla başlayaq və benzola 2-xlorpropan əlavə edək. Davam edək və 2-xlorpropan çəkək. Bu bizim alkil xloridimiz olacaq. Yenidən katalizator kimi alüminium xloridə ehtiyacımız var. Friedel-Crafts alkil reaksiyalarının etdiyim üsul mənim hansı tip karbokasiya əldə edəcəyimlə əlaqəlidir. Bütün mexanizmi çəkmədən bilirdim ki, bu xlor mexanizmi müddətində ayrılacaq və bunun baş verməsi bizim buradakı karbondan rabitə qopardığımız və bir formal yükümüzün harada olacağı deməkdir. Bizim yuxarıdakı bu karbonumuzda Bir formal müsbət yükümüz var. Əgər biz mümkün yenidən formalaşmalar barədə düşünsək, bu ikinci dərəcəli karbokasiyadır və heç bir mümkün üsul yoxdur. Bu karbokasiya yenidən üçüncü dərəcəli karbokasiya kimi formalaşsın. Deməli, ikinci dərəcəli karbokasiyalar nisbi sabitdir və bu bizim benzol halqamızla reaksiyaya girən karbokasiya olacaq. Siz bir daha düşünə bilərsiniz ki, bu pi elektronları bu karbonla rabitə yaradırlar. Gəlin neftofililik cəzbətmənin nəticələrini çəkək. Bizim halqamız və digər p elektronlarımız artıq halqamızın üzərində olan hidrogenimiz var. Biz indi 3 karbona rabitə qurduq. İndi isə burdakı bəzi elektronları yenidən qeyd edək. Bənövşəyi hissədəki elektronlar bu 2 karbonlar arasında burada rabitə yaradıb. Və həmişə özünüzü 2 dəfə yoxlayın. Və karbonlarınızın sayını. Bu karbokasiyada 1 2 3 karbonumuz var. Biz əmin olmalıyıq ki, bizim sayımız eynidir. 1, 2 və 3. Son addımımızda sigma kompleksimizin protonsozlaşdırılmasını bilirik, düzdür? Bu müsbət 1 formal yüktür. Sigma kompleksinin protonsozlaşdırılması 1 formal yükü alır və aromatik halqamızı formalaşdırır. Beynəliklə biz bu elektronların buraya hərəkət etdiyini görürük və məhsulumuzu əldə edirik. Deməli bu cür aromatik halqamız olur. Sonra halqamızdan çıxan izopropil qrupu olur. Beləcə son məhsulumuz kimi izopropil benzolu formalaşdırırıq. Gəlin bir dənədə Friedel-Crafts alkilləşməyək. Burada mümkün yenidən formalaşma olacaq. Burada mümkün yenidən formalaşmalar olacaq. Gəlin yenidən benzolla başlayaq. Bizim benzol halqamız var və benzola buraya butil xlorid əlavə edəcəyik. Deməli 1 2 3 4 karbon. Sonra bu C xlor, daha sonra yenidən katalizator kimi alüminium xlorid. Əgər siz problemlə üzləşmisinizsə, mən yenidən mexanizmdə hansı tip karbokasiya formalaşacağını düşünmək istərdim. Mən bilirəm ki, bu xlor mexanizm ərzində çıxar və bu karbondan bir rabitəni aparar. Beləliklə biz bu karbonda müsbət bir formal yük əldə edərik. Əgər mən 4 karbonumu buraya çəksəm Bilirəm ki, sondakı karbonda 1-ci dərəcəli karbokasiya kimi tanıdığımız müsbət 1 formal yük olacaq. Amma bu tip karbokasiyalar çox stabil olmurlar və buna görə də buradan bəzi yenidən formalaşmalar ola bilər. Əgər siz daha stabil karbokasiya əldə edib etməyəcəyinizi görmək üçün ən yaxşı üsul barədə düşünsəniz, bu müsbət 1 formal yükün qonşuluğundakı karbona birləşmiş hidrogenlər olduğunu bilərsiniz. Biz burada hidrid dəyişikliyi alırıq. Əvvəlki videolardan bunun necə edildiyini görmüşdük. Belə ki, siz hidrogen və bu 2 elektronlar barəsində düşünə bilərsiniz. Onların hamısı buradan keçəcək. Davam edərək hidrid dəyişikliyinin nəticəsini göstərsək, hidrogen və bu elektronlar buraya gələcək və sondakı karbonda müsbət 1 formul yükü götürəcək. Biz bu karbondan bir rabitə götürdük və indi o bu karbondur. Belə ki, bu müsbət bir formal yükün gedəcəyi yerdir. Beləcə bizim indi ikinci dərəcəli karbokasiyamız var. Yaddaşımıza yeniləyək. Bu ikinci dərəcəli karbokasiyadır, çünki bənövşəyi hissədəki karbon 2 başqa karbona qoşulub. Deməli, birinci dərəcəlidən daha sabit olduğunu bildiyimiz ikinci dərəcəli karbokasiyamız var. Biz buradakı iki mümkün məhsul barədə düşünə bilərik. Deməli, benzol halqamız birinci dərəcəli karbokasiya ilə reaksiyaya girə bilər. Daha doğrusu, ikinci dərəcəli karbokasiya ilə daha yaxşı reaksiya girər. Belə ki, davam edərək ikinci dərəcəli reaksiyanın nəticələrini çəkək. Mən buradakı elektronların və pi orbitellərinin ikinci dərəcəli karbokasiya ilə reaksiyağa girmək üçün buraya qədər getdiyini düşünə bilərəm və davam edərək nukleofilik cəzbətmənin nəticəsini göstərə bilər və yenidən pi elektronlarımız var. Bizim artıq bu halqaya birləşmiş hidrogenimiz var və biz əvvəlki karbokasiyamız olan hissəyə rabitə yaradacağıq. Deməli bizim 4 karbonumuz var və onlardan biri bu cür şaxələnəcək. Gəlin indiyə qədər nə etdiyimizi təhlil edək. Sigma kompleksimizin üzərində müsbət 1 formal yük. Elektronlarımız, bizim buradakı pi elektronlarımız bu cür karbon-karbon rabitəsi yaradaraq bu elektronlar olacaq və biz buna nəyin qoşulduğuna baxsaq Davam edərək karbonlardan bəzilərini fərqləndirəcəyəm. Qırmızı ilə başlayacağam. Buradakı bu karbon, bu kardondur. Aşağıdakı bənövşəyi hissədəki bu karbon əlbəttə ki, bu bənövşəyidəki kardondur, hansı ki, halqaya qoşulub. Buradakı bəzi karbonları da deyə bilərik. Bu yaşıldakı karbon əlbəttə o buradakıdır və sonda bu mavidəki karbon bu kardondur. Həmişəki karbonlarınızı sayın və əmin olun. Əmin olun ki, sizin bu cür düzgün şaxələnməniz var. Son addımda sigma kompleksimizin protonsuzlaşdırılmasında bu elektronlar buraya bu cür hərəkət edərlər və biz burada dörd son məhsulumuzdan birini əldə edirik. Bunu çəkək və bu reaksiya üçün əsas məhsulumuzu əldə edərik. Reaksiyaya girmək birinci dərəcəli karbokasiya üçündə mümkündür. Ona görə də davam edərək bunun nəticəsini çəkək. Əgər bu pi elektronları birinci dərəcəli karbokasiyaya yaxınlaşsaydılar, onlar bu karbonla rabitə yaradardılar. Biz davam edərək bunun nəticəsini çəkə bilərik. Beləliklə yenidən halqamızı əldə edirik. Yenidən hidrogenimizi əldə edirik və bu vaxt halqamızdan çıxan 4 karbonumuz olar. 1 2 3 4. Yenidən sigma kompleksimizdə 1 müsbət formal yük. Davam edək və bir də yenidən bənövşəyi hissədəki elektronları vurğulayaq. Burada bənövşəyi hissədəki elektronlar karbon-karbon rabitəsini yaradır və onlar bu vaxt bu karbona qoşulur. Sondakı bu karbon buradadır. Növbəti olaraq burada bənövşəyi də karbon var və o bu olacaq. Rənglərimizə sadiq qalmaq üçün yaşılıqla davam edəcəyəm. Və növbəti bu karbon yaşıldır və o buradakı yaşıldır. Son olaraq bu mavidəki karbon, bu mavidəki karbondur. Bu uşaqların ən çox sevdiyi yerlərdən biri olduğu üçün mən bu karbonların hər birini göstərməyə vaxt ayırıram. Buna görə də siz son məhsulunuzu çəkəndə Elektronu izləməkdə və karbonlarınızı saymaqda diqqətli olmalısınız. Sigma kompleksimizin protonsuzlaşdırılması bu elektronlar buraya gətirilir və bu reaksiyada ikinci dərəcəli məhsul kimi butil benzol yaradırıq. Beləliklə davam edərək onu çəkək. Benzol halqamızdan çıxan 4 karbonumuz daha az stabil karbokasiyadan gəldiyinə görə ikinci dərəcəli məhsul olacaq. 1-dərəcəli karbokasiya 2-ci dərəcəli də olduğu qədər sabit deyil. Və bu Friedel-Crafts alkilləşmə reaksiyasının məhdudiyyətlərindən biridir. Siz mexanizmdə mövcud olan karbokasiya və mümkün yenidən formalaşmalar səbəbiylə halqanıza qoyduğunuz alkil qrupunuzu həmişə nəzarət edə bilməsiniz. Əgər sizin məqsədiniz butil benzol hazırlamaqdırsa, Friedel-Crafts alkilləşmə ilə yüksək çıxım əldə edə bilməsiniz. Bizisə bunun daha yaxşı üsulunu, növbəti Friedel-Crafts alkilləşmə barəsində videomuzu göstərəcəyik.